Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Televiziya kanalına yeni rəhbər təyin olundu. Azərbaycan Televiziyası və Radio Verilişləri qisminin tərkibində olan İdman kanalına yeni rəhbər təyin olunub. Konkret Az xəbər verir ki, Mədəniyyət kanalının rejissoru işləyən Zaur Zeynal Aslı sədrinin köməkçisi Həmidağa Əsədzadənin ən yaxın dostlarından biri hesab olunur. Şov biznes sahəsində xeyli əlaqələri olan şəxsin İdman kanalına təyin olunması bir sıra suallar doğurur. Qeyd edək ki, bundan bir neçə gün əvvəl kanalın direktoru Rövşən Binnətli işdən kənarlaşdırılmışdı. Onun yerinə isə müvəqqəti olaraq tanınmış idman şərhçisi Fikrət Adıgözəlli təyin olunmuşdu.